Olsun dostlar, kanalıma və videoma xoş gəlmisiniz. Bugün sizlərlə birlikdə xalam qızına hədiyyə düzəldirik. Onda gəlin başlayaq. İnşallah sabah bizə gələcəklər. Əslində mən düzəltmişdim hədiyyəni, amma əslində mən hədiyyəni düzəltmişdim, amma sonra açdım. Böyük takasdır bu arada, böyük hədiyyədir. O da mənə böyük eləyəcək. Xəbərləşmişik. Video 15 dəqiqə ola biləcək. Uzağı ola bilməyəcək. Onda nəysə, gəlin başlayaq. Hətta əvvəlcədən düzəldib açdığıma görə burada bunları da yapışdırmışdım da tullamaq istəmədim. Belə qalsın, bunlardan istifadə eləyərik. Onda gəlin hələ hazır başlayaq. Birinci spirt. Böyük takas, yəni hər şeydən qoyacağam. Onda başlayaq. Buradan hədiyyəni paketinə götürək. Əvvəlcədən elədiyimə görə bu qalıb burada, ona görə kusura baxmayın. Üstündən də eləyəcəm ki, yaxşı yapışsın. Eləyə bilsəm, hə, eləyərəm. Deməli, belə götürdü. Birinci Binderdəki kartlardan başlayaq. Hətta bir dəqiqə. Buradan seçirik. Mən təzə bir şey eləmişəm. Buradakıları seçirik. Burada nə idi adı? ITZY-nin adları var. ITZY qrubunun qızlarının adı. Burada da Blackpink qızlarının adı. İndi buradan nə çıxsa onu eləyəcəm. Mən bu başqa hədiyyəni düzəltmişdim. Böyük hədiyyə. O birisi otaqda qalıb. İstəyən varsa, yəni göstərərəm. Sabah takaslaşanda, hədiyyəsini açanda göstərərəm. Amma yəni düzəltmişdim deyə Blackpink kartı çox qoymuşdum ona. Ona görə bu dəfə Blackpink kartı qoymayacağam. ITZY-dən qoyacağam. Yəni o bir şey Blackpink kartlarının hamısı o birisi hədiyyəsində də qoymuşam. Sabah gələndə verəcəm. İndi bu birisi hədiyyəsini düzəldirəm. Yəni bağlıdır burada. Seçək bir dənə. Bu olsun. Nə çıxdı? Chaeryeong çıxdı gördüyünüz kimi. Chaeryeong. Qoyaq bura. Deməli, ITZY binderimizi götürək belə. Chaeryeong qoyaq. Chaeryeong hardadır? Hə, burada Chaeryeonglarım doludur. Hansını qoyum? Ən qəşəngi budur məncə. Baxın, Chaeryeong. Çox qəşəngdir. Mən bu düzəltdiyim rəfi dünən düzəltmişəm. Bir dəqiqə. Ah. Bu girir elə bura, amma çətin girdi videoda. Demək, bir dəqiqə mən bunu bura salıb gəlirəm. Aha, düzəltdim, gördüyünüz kimi oldu. Kamerada açdı, ona görə yəni çox pis görünə bilər. Amma kamera açdı, yenə aça bilər. Belə sleeve-in içərisinə qoyaq. Bu arada sleeve-ləri özüm düzəltmirəm, alıram yəni. Amma sleeve-lər böyükdür bu arada ki, rahat olsun. Baxın. Burada ara var. Belə. Aha, burada qalsın. Sanrio kartlarından götürək. Bir dənə bundan. Belə cürlüsündən, baxın, belə parlayan cürlüsündən. Ya da bu olsun, kromi olsun. Bir dənə normal sadələrdən. Bir dənə də hanı onlar? Hardadır onlar? Tapsam... Yoxdur axı. Bir dəqiqə dostlar. Of, hanı bu? Hara qoydum mən bunları? Amma buradadırlar. Oradadırlar. Aa, tapdım. Aa, tapdım dostlar, tapdım. Bir dənə də belə qırağı ağ olan. Qırağı ağ olandan qoydum. Şeydən normaldan qoydum. Bir də belə parıldayandan qoydum. Sleeve 3 dənə. Birinci. Bunu eləmişdim. Amma yenə eləyirəm. Birisini. Ay yox, bundan götürməyək. Şeyli olandan götürək, belə olandan götürək. Ay da barmağım ağrıyor. Neyse. Ay da, ay. Kamera önə düşürdü. Qənd damı qoymuşam bura dostlar ki, şey olsun. Bir dəqiqə. Bulanıq göstərir. Dostlar, bir dəqiqə, bulanıq göstərir bu. Bu mənim, dostlar, bu mənim əlimi bir dənə göstərir düzəlməli. Baxın, bulanıq göstərir. Bir dəqiqə, düzəldim, gəlirəm. Mən dostlar, düzəltdim, olduğu qədər belə oldu yəni. Oldu yəni. Oldu. Haydi, aşacaq kimi bir his var içimdə. Belə qoyaq. Düz qoyaq. Belə. Də. Aha, belə. Dostlar, mən bunu eləmişdim. Slivi çıxardıram. Belə üstünə şey olandan qoyuram. Qoya bilsəm. Qoyamıram ayda. Normalda rahat qoyuram, o videoda olan kimi belə tərs bir şeylər olur. Aha, deməli, gördüyünüz kimi elədim. Qoyaq buranı. Ay, bağlamayaq. Qoyduq kartları. İndi sıra, bir dəqiqə. Sıra bu, yəni, ya bu ya da burada olsun. Belə kartlardan görünmür. Görünmür. Baxın, belə kartlardan. Belə qəşəngdir bunlar. Elə sırası ilə gedəcəm, bunu qoydum dostlar. Belə kartları slivin içərisinə qoymuram. Yəni bu kartı, ayda, bezdim, bezdim. Ay, bir dəqiqə. Oldu dostlar, bir də düşsə üzürlü sayın. Çünki mən eləmirəm bunu. Aa. Burada belə kartlar var. Öz düzəltdiyim. Belə gördüyünüz kimi. Bunu qoyacağım. Bitsi. Freebies kimidir bu, amma bir şey olmaz. Qoyaq. Sonra burada elə belə çəkdiyim, həvəsə çəkdiyim var. Mən bunu qoymaq istəmirdim, amma böyük takas olduğuna görə hər şeydən qoyuram. Bunu qoyuram. 3 dənə var burada. Birini qoydum, 2 dənə qaldı. Çünki bunları təzə çəkmişdim. Bugün yox, ya dünən, ya sırağa gün. Deyəsən sırağa, ya da dünən, bilmirəm. Ay. Düşürdü yenə. Əsəbim korlandı. Allah haqqı, əsəbim korlandı. Buradan, bu rəfdən. Bunun altı da var. Bu altına üstünə şey qoymuşam. Spirt qabını. Olsun bu. Bir desen. Buradan olsun bu. Bu rəflərdən, Freebslərdən daha doğrusu olsun bu My Melody. Buradan olsun Jenny. Belə. Mənim belə paketlərim var. Baxın, belə paketlər düzəltmişəm. Baxın. Neyse. Bunların içinə şey qoyacağım. Bu götürdüm ha qutulardan. Sleeve taxmıram axı. Sleeve çünki əslində mən belə kartlar qoyacaqdım, amma sleeve taxıram, sleevedən də yetmir deyə belə sleevesiz qoyuram axı bunları. Ona görə bunların hamısı bura yetdiyinə görə bunları qoyacağam. Bir dəqiqə. Qoyub gəlirəm, vaxt uzanmasın. Rahat bir şəkildə qoydum. Belə. İndi isə keçirik buradakılara, burada əşyalara. Hamısını tökək. Birinci başlayaq bundan. Qoydum. Bundan qoyuram. İkilidir bu. Sonra bunu buradan qoyaq. Elədiklərimizi qoyaq bura. Bunun içərisindən belə açılmış. Bir gün inşallah açılacaq. Bunu qoyuram. İçindən gördüyünüz kimi çoxdur bunlardan. Bunu qoyuram. Bir də bunu qoyuram. Görünmür. Əslində belə incə ürək var, amma görünmür o qədər də. Bir də bu belə tatlış ürək var. Bu da çox görünmür. Bunu qoyuram. Sonra bunun içindən öz düzəltdiyim stikerlər var. Elə birinci buydu, bunu qoyuram. Bir dəqiqə düşdü. Bunun içindən əlimə elə nə gəldi qoyacağam. Çünki vaxt çox uzanır. Bunun içindən bunu qoyuram. Bu elə belə bunun içində şeylər var. Özüm düzəltmişəm. Belə çıxardırsan, qoyursan. Mən bunu elədiyimə görə elə belə qalsın. Bunun içindən ürəklərdən qoyuram. Olsun bu. Bu arada bu freebies falan deyil. Bu şəffafdır bunun altı. Baxın. Hamısının altı belə şəffafdır. Görünmür şəffaf olduğuna görə. Bunları da çıxardırsan, yapışdırırsan elə stikerdir. Buradan elə birinci buydu, bunu qoyuram. Ay. Buradan çoxlu, yəni buradan bir dənə Hello Kitty qoyuram. Hello Kitty. Buradan bir dənə belə qız qoyuram. Buradan bir dənə belə götürə bilsəm. Ay bir dənə. Hayda. Ya da bu yox, elə yerə düşən olsun. Bu ürəyinə də çiçək qoyuram. Buradan da hədiyyənin üstünə yapışdırmağa bir şey var. Amma hədiyyənin üstünə yapışdırmayacağam. Elə belə qoyacağam. Özü istəsə yapışdır, istəsə qalar. Bu qalsın elə. Ya da bunu verəcəm elə. Bu. Belə qoyayım. Bitdiyində mən bunları bu qabların hamısını yerləşdirib gəlirəm. Dostlar, mən eləyirdim. Qərara gəldim ki, bunlardan, yəni baxın, bir dəqiqə. De bunlardan bir dənə də qoyum. Qoydum. Dostlar, deməli gələk bura. Buradan freebies, böyük freebieslərdən bunları təzələməyə başlamışam. Bunu qoyuram BTS qrupundan. BTS sevir deyə. Qabağı belə, arxası da BTS qrup şəklində belə. Belə dostlar, mən bunu, baxın, görünmür. Bunların hamısını paketləyib gəlirəm. Paketə yığdım və son olaraq buradan konfetdən bir dənəsini qoyaq. Ay, sıra oldu. Koydum. Paket. Belə oldu. Mən demişdim ki, videoya başlayanda bunun belə üstünü də paket şey qoyacağam. Təzdən yəni şey qoyacağam. Band. Amma ehtiyac olmadı. Belə həqiqətən də yapışdı. Belə oldu və elə belə üstünü yalandan sıxaq. Hə. Yalandan sıxlıq biraz istandı, amma olsun keçir. Bu spirtlə elədir ki, yəni keçir. Belə oldu. Göstərdim. Sabah mən takası verəndə mən də açacağam. Sizdən bir yerdən belə. Dostlar, 15 dəqiqə içində belə eləyə bildim. 15 dəqiqə 24 saniyə var idi vaxtım. İndi isə yəni vaxt qurtarır. Elə 15 dəqiqə mən sağollaşıb qurtara biləcəm inşallah. Belə oldu. Sabah takası verəndə mən sizə çəkəcəm. Açanda içini çəkəcəm. Oldu dostlar, sağ olun. Bir sonraki videoda görüşərik. Bir sonraki videoda masa turu bəlkə elədim, bilmirəm. Bye bye.